Ermənistanın paytaxtı İrəvanda Avrasiya İqtisadi Birliyinin iclası keçirilib. İclasda Rusiya Prezidenti Vladimir Putin, İran Prezidenti Həsən Ruhani, Belarus Prezidenti Aleksandr Lukaşenko, Qazaxıstan Prezidenti Qasım Jomart Tokayev, Moldova Prezidenti Igor Dadon, Qırğızıstan Prezidenti Sooronbay Jeenbekov və Singapurun başnaziri Lee Hsien-loong iştirak ediblər. Ermənistanın başnaziri Nikol Paşinyan bu ölkədə keçirilən Avrasiya İqtisadi Birliyinin iclasında iştirak üçün gəlmiş İran Prezidenti Həsən Ruhani ilə görüşüb. Paşinyan İran Prezidenti ilə söhbətində deyib ki, Tehran və Yerevan arasında münasibətlər yüksək səviyyədə qalmaqda davam edir. Ermənistan başnaziri bunu da deyib ki, Yerevan Tehranla münasibətlərinin imkan daxilində geosiyasi təsirlərdən kənarda qalmasını istəyir. İran Prezidenti Nikol Paşinyanla görüşdə bu sözləri deyib, stat. Biz dost və qonşu Ermənistanla bütün sahələrdə münasibətlərin inkişaf etdirilməsi və genişləndirilməsinə tərəfdarıq. Biz sizin hökumətinizlə yeni proqramların işlənməsi və reallaşdırılması, qaz-elektrik enerjisi mübadiləsi proqramının genişləndirilməsinə tərəfdarıq, statın sonu. Ruhani bildirib ki, Tehran Yerevana Meqri su elektrik stansiyasının inkişafında kömək edə bilər. Ruhani və Paşinyan Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi məsələsinə də toxunublar. Paşinyan İran prezidentinə Qarabağ məsələsində ölçülü biçili mövqeyinə görə təşəkkür edib. Azərbaycan Prezidenti İlham Əliyevin Valda Beynəlxalq Diskussiya Klubunda səsləndirdiyi fikirlər Ermənistanda geniş rezonans doğurub və hiddətə səbəb olub. İlham Əliyevin səsləndirdiyi fikirləri bəzi erməni ekspertlər arasında Ermənistanın baş naziri Nikol Paşinyanın səsləndirdiyi Qarabağ Ermənistandır və nöqtə fikrinə ən tutarlı cavab hesab edənlər də var. Xatırladaq ki, Ermənistanın işğalçı siyasətini davam etdirdiyini bildirən İlham Əliyev çıxışında Qarabağ Azərbaycanın tarixi torpağıdır və beləliklə Qarabağ Azərbaycandır və nida fikrini səsləndirib. Ermənistanın Xarici İşlər Nazirliyi İlham Əliyevin Qarabağla bağlı səsləndirdiyi fikrə münasibət bildirib. Mətbuat konfransı keçirən Ermənistanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Anna Naqdalyan bildirib ki, Azərbaycanın yürütdüyü siyasət erməni xalqı üçün təhlükədir. Buna görə də belə bir siyasətə qarşı çıxmaq ümumi erməni məsələsidir. O, İlham Əliyevin son bəyanatını şərh edərkən bildirib ki, Azərbaycan Qarabağ münaqişəsi ilə bağlı maksimalist mövqeyini əsaslandırmaq üçün Ermənistan və Qarabağ xalqlarını ləkələməyə çalışır. İstefam ölkəyə xəyanət olar. Bu sözləri müsahibəsində Ermənistan Konstitusiya Məhkəməsinin sədri Hrayev Tovmasyan deyib. O əlavə edib ki, Ermənistan Konstitusiya Məhkəməsinin rəhbərliyini dəyişdirmək cəhdi onun ən yüksək məhkəmə orqanı kimi siyasi fəaliyyətini zərərsizləşdirilməsidir. Tovmasyan bildirib ki, mənim addımım fraksiyasının Konstitusiya Məhkəməsinin rəhbərliyini dəyişdirilməsi prosesi siyasi qərardır və əgər bu baş tutarsa, bu ölkədə Konstitusiya Məhkəməsinin sifarişli qərarlar qəbul etməsinə gətirib çıxaracaq. Və bu məhkəmə ölkə rəhbərliyinin əlində oyuncağa çevriləcək. Xatırladaq ki, Tovmasyan Ermənistanın keçmiş prezidenti Robert Koçaryanın lehinə qərar qəbul etdiyinə görə təzyiqlərlə üzləşib. Xəbər verdiyimiz kimi İlham Əliyevin səsləndirdiyi Qarabağ Azərbaycandır və nida fikri Ermənistanda hiddətə səbəb olub. Bu hiddətin nəticəsidir ki, oktyabrın 5-i Ermənistanda Hayeli Mətbuat Klubuna hücum olub. Hücum edənlər 4 nəfər olub və onlar Mətbuat Klubunu yumurta atəşinə tutub və kluba məxsus plakatları cırıblar. Sosial şəbəkədə yayılan videoda özünü David Avanisyan kimi təqdim edən gənc nəşrin bağlanmasını tələb edib. Hücum edənlərin bildirdiyinə görə onların hücumunun səbəbi Mətbuat Klubunun internet səhifəsində yer alan Əliyevin Paşinyana gecikmiş, lakin sərt reaksiyası başlıqlı məqaləsidir. Hayeli Mətbuat Klubunun divarına və qapısına üzərində Azərbaycanın Prezidenti İlham Əliyevin fotoları olan kiçik plakatlar da yapışdırılıb. Mətbuat klubuna olan hücumla bağlı Baş Prokurorunun köməkçisi Qora Abramyan münasibət bildirib. O, özünün Facebook səhifəsində baş verənlərlə bağlı cinayət prosesual qaydada araşdırma aparılması üçün tapşırıqlar verdiyini bildirib. Kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə David Avanisyan bu hadisəni Sarkis Manukyan, Artak Markaryan və Ayk Stepanyan adlı şəxslərlə birgə törədib. Hayeli Mətbuat Klubuna hücumla bağlı maraqlı məqamlar ortaya çıxmaqda davam edir. Artıq Ermənistanın baş prokuroru Ermənistan Cinayət Məcəlləsinin 164.1-ci jurnalistin qanuni peşəkar fəaliyyətinə əngəl yaratma maddəsi ilə cinayət işinin açılması ilə bağlı əmr verib. Hadisə barədə maraqlı detallardan biri də nəşrin rəhbərinin Ermənistanın Konstitusiya Məhkəməsinin qalmaqallı sədri
Raya Tovmasyanın bacısı Anjela Tovmasyanın olmasıdır. Anjela Tovmasyan Sputnik müsahibəsində bildirib ki, bu aksiyada məqsəd onu və qardaşını qorxutmaqdır. Belə ki, Ermənistanın Konstitusiya Məhkəməsinin sədri Raya Tovmasyan həbsdə olan Ermənistanın keçmiş prezidenti Robert Koçaryanın xeyrinə qərar çıxartdıqdan sonra təzyiqlərə məruz qalıb. Paşinyan komandasında təmizləmə işlərinə başlayıb. O, hər an devriləcəyi qorxusu ilə bu addımı atır. O, keçmiş idarəetmə sisteminin nümayəndələrinin liderliyə can atdığını müşahidə edib və ilk olaraq bugün Ermənistan hakimiyyətində təmsil olunan keçmiş dövlət nümayəndələrini zərərsizləşdirmək istiqamətində işlər aparır. Ötən ayın ortalarına qədər ölkənin Milli Təhlükəsizlik Xidmətinə rəhbərlik etmiş Artur Vanitsyan da Paşinyandan əvvəlki hökumətin nümayəndələrindən biri olub. Artıq bir neçə gündür ki, Ermənistanın Dövlət Audit İdarəsi Milli Təhlükəsizlik Xidmətində yoxlamalar aparır. Ermənistan kütləvi informasiya vasitələrinin yazdığına görə Dövlət Audit İdarəsinə Ermənistanın Milli Təhlükəsizlik Xidmətində qanun pozuntularının aşkar edilməsi tapşırılıb. Təbii ki, aşkar ediləcək hər hansı bir qanun pozuntusu xidmətin keçmiş rəhbəri barəsində cinayət işinin başlanması üçün əsas olacaq. Xatırladaq ki, ötən ay sentyabrın 16-sında Ermənistanın baş naziri Nikol Paşinyan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Artur Vanitsyanın istefaya göndərilməsi ilə bağlı göstəriş vermişdi. Ermənistanın baş naziri Nikol Paşinyan dərhal istefa verməli, hökumət istefaya getməlidir. Parlamenti isə evlərinə göndərmək lazımdır, çünki onların gələcək idarə etmələri bütün Ermənistana təhlükədir. Bu sözləri Separatçı Qarabağ Respublikası Təhlükəsizlik Şurasının keçmiş başçısı general-leytenant Vitali Balasanyan deyib. O bildirib ki, hazırki hakimiyyətin idarəçiliyi onu qane etmir və əlavə edib ki, gün gələcək ki, xalq bu hakimiyyətin ölkəni hansı acınacaqlı vəziyyətə gətirdiyinin şahidi olacaq. Balasanyan onu da əlavə edib ki, Paşinyanın və onun komandasının xoşluqla hakimiyyətdən gedəcəyini düşünmür. Stat. Onlar rədd olmayacaq, onları rədd eləmək lazımdır. Xatırladaq ki, Balasanyan artıq neçənci dəfədir ki, Paşinyanın və onun hökumətinin istefasını tələb edir. Ermənistan Apellyasiya Məhkəməsi keçmiş Maliyyə Naziri Dövlət Gəlirlər Komitəsinin keçmiş rəhbəri Qagik Xaçatryanı külli miqdarda mənimsəmə ittihamı ilə həbsdə saxlayıb. Bu barədə Xaçatryanın vəkili Erem Sarkisyan məlumat verib. Apellyasiya Məhkəməsi Xaçatryanın həbsi ilə bağlı müraciətimizi rədd etdi, deyən vəkil, hakimin ona edilən təzyiqlərə dözə bilmədiyi fikrini də ifadə edib. Sarkisyanın sözlərinə görə müdafiə daxili məhkəmələrə etibar etmir və işi beynəlxalq məhkəmələrə verməyə məcbur olacaq. Qeyd edək ki, Xaçatryan əvvəllər maliyyə orqanlarında yüksək vəzifələr tutub, 2014-2016-cı illərdə maliyyə naziri olub. Xaçatryan avqustun 27-sində vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, ağır nəticələrə səbəb olan səhlənkarlıq və xüsusilə külli miqdarda əmlakı israf etmə şübhəsi ilə saxlanılıb. Vladimir Putinin İrəvana etdiyi qısa bir səfərdə çaşqınlıq doğuran bir hadisə olub. Rusiya prezidenti İrəvanda bir neçə saatlıq vaxt keçirərək Avrasiya İqtisadi Birliyinin samitində iştirak edib, Ermənistan və İran liderləri ilə iki tərəfli görüşlər keçirib. Səfər müddətinin qısa olmasına baxmayaraq Vladimir Putin sabiq erməni prezident Robert Koçaryanın həyat yoldaşı Bela Koçaryanla görüşməyə də vaxt ayırıb. Çay süfrəsi ətrafında baş verən görüş haqqında məlumatı Koçaryanın ofisin rəhbəri Viktor Sogomonyan təsdiqləyib. Ancaq görüşün kimin təşəbbüsü ilə keçirildiyini və Rusiya prezidenti ilə Ermənistanın keçmiş prezidentinin həyat yoldaşının hansı mövzuları müzakirə etdikləri açıqlanmayıb. Ermənistanın Apellyasiya Məhkəməsi eks-prezident Robert Koçaryanın vəkillərinin iddialarını rədd edib. Müdafiə tərəfi Koçaryanla bağlı seçilmiş həbs qətimkan tədbirinin dəyişdirilməsini xahiş etsə də, məhkəmə şikayətə baxmaqdan imtina edib. Maraqlısı budur ki, erməni mətbuatı bu xəbəri Robert Koçaryanın həbsdən buraxılmasını tələb edən və hətta dostu ilə həbsxanada görüşəcəyi haqda ismarış yollayan Rusiya prezidentinin İrəvana səfər etdiyi saatlarda yayıb. Oktyabrın 3-də Ermənistan polisinin keçmiş rəhbəri Valeri Osipyan Ermənistanın baş naziri Nikol Paşinyanın baş məsləhətçisi postundan istifa verməsi haqqda ərizə yazıb. Sabiq rəis yeni təyinatına etiraz əlaməti olaraq Paşinyanın məsləhətçisi kimi işə çıxmadan imtina edib. Buna görə hökumətin kadrlar idarəsi ona izamiyyətə göndərməyə qərarı alıb. Oktyabrın 3-ü Valeri Osipyan işə çıxmaq əvəzinə istifa ərizəsi yazıb və Paşinyanla işləmək istəmədiyini bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan Fransanın sabiq prezidenti Jacques Chirac'ın ölümü ilə bağlı başsağlığı vermək üçün Fransanın İrəvandakı səfirliyinə gəlib. O səfirliyə Jacques Chirac'ın ölümü ilə bağlı başsağlığı verib. Başsağlığı kitabına ürək sözlərini yazan Nikol Paşinyan Jacques Chirac'ın şəklinin önündə təzimdə edib.